الشَّيْطَانِ اللَّعِينِ الرَّجِيمِ لَا حَوْلَ وَلَا قُوَّةَ إِلَّا بِاللَّهِ الْعَلِيِّ الْعَظِيمِ رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي أَمْرِي وَاحْلُلْ عُقْدَةً مِّن لِّسَانِي يَفْقَهُوا قَوْلِي. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem müminlere, məscidimizin əhlinə, bizi izleyen herkese. İnşallah biz bu gecenin gedişatını, tədbirini qısaca olarak sizlerin nəzərinə çatdıraq ve sonra ardıcılıqla əməllərə başlayaq. İlk öncə qəlbimiz ve ruhumuz münəvvər, mütəhər olsun deyə Qur'an-ı Kerimdən aziz kardeşimiz Kərbəla Sadiq əzizimiz Qur'an tilavət edər. Onun ardıca bu gecə bildiyimiz kimi Əmirül Müminin Əli ibn Əbi Talib ağamızın şəhadət gecəsidir. Həzrətin şəhadəti haqqında danışarıq və sonra əziz qardaşım zikr-i müsibət ardıca İmam Əli əleyhissalamın şəhadəti ilə bağlı Rövzəbü nohələrdən oxuyar və sonra gecənin namazı ardıcıl olaraq əməlləri inşallah yerinə yetirərik. Mən bir daha yerin biraz bu cür şəraitin olmasına görə hər birinizdən üzr istəyirəm. Təbii ki, bu bizdən asılı olmayan səbəbdir, amma buna da Rəbbimizə görə sonsuz, Rəbbimizə sonsuz həmdlər, sənalar, şükürlər olsun ki, bu şərait də varımızdır. İnşallah tezliklə məscidimizdə təmir bərpa işləri bitər. Daha gözəl, daha mütəşəkkil formada, daha çox sayla inşallah məscidimizdə bu ibadət ayinlərini, gecənin əməllərini yerinə yetirərik. Biz elan paylaşmama səbəbimiz təbii ki, məscidimizin təmirə bağlı olma səbəbindəndir. İnşallah ki, bu gecə dua gecəsi, istiğfar gecəsi Allahın izniyle kardeşimiz Quran tilavət eləyə və sonra gecənin qayda qanunlarına, əməllərinə başlayaq. Bir də hər birinizdən təvəqqi ricam budur ki, telefonları demirəm söndürək, səssiz rejimə keçirdək. Bəzən deyəndən sonra namaz əsnasında, xütbə əsnasında görürük və çağırır, söndürə də bilmirsən. Ola bilər, deyəsən, yadımdan çıxıb. İndi hamı eşidirmi məni? Telefon da yanındadır da. İndi yəqin ki, yadımdan çıxmayıb. Zəhmət olmasa, telefonu səssiz rejimə keçir, nə bizi, nə də ki, ətrafındakıları narahat eləməyəsən. Demirəm, söndür. Amma insanıq, hamımızın yadından çıxa bilər. Amma yadımızdan çıxıbsa, bir dəqiqə, bir yarım saniyə, belə deyək, vaxt ayıraq, cibimizdə, qarşımızda, əlimizdəki telefonu bir saat, saat yarım gecənin əməlləri çəkəcəksə, bu dünyanın biraz bir saatlik qırlaqdır. 50 ildə, 60 ildə elə Allah səni 11 aydan sonda oradan dartıb gətirir, istəyir bura, sən yenə qaçırsan ora. Var, heç olmasa bir saat, saat yarım bir ayrıla bilək. Ayrılsaq ora vəsl ola bilərik, bitişə bilərik. Peyğəmbər alı, Peyğəmbərə sələb alsın ki. Allahümme sələ Muhammed, Ali Muhammed. Allahümme sələ alə Muhammed ve Ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم في ليلة
قدر وما أدراك ما ليلة القدر وما أدراك ما ليلة ليلة القدر خير من ألف شهر تنزل الملائكة تنزل الملائكة تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام سلام هي حتى مطلع الفجر الله أكبر الله أكبر بسم الله الرحمن الرحيم إنا إنا أعطيناك الكوثر فصل لربك وانحر إنا أعطيناك الكوثر وصل لربك وانحر وصل لربك وانحر إنا شانئك هو الأبتر صدق الله العلي العظيم اللهم صل وسلم وزيد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله صلوات الله بسم الله الرحمن الرحيم إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على Peyğəmbərə alı, Peyğəmbərə salavat şükür edir. Allahumma salli ala Muhammed, ali Muhammed. Dini İslamın qüvvətlənməsi, din düşmənlərinin məhv və nabud olmalarına salavat şükür edir. Allahumma salli ala Muhammed, ali Muhammed.
İltiması dua edənlər, müşkülləri, hacətləri olanlar, bilxüsus mənzuru niyyətdə olanların müşküllərinin həllinə sələvat seçirdik. Allahümme səllə Muhammed Ali Muhammed. Zəmanı imami, ağamız imami zəman əleyhissalamın zuhurunun təcilinə bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat seçirdik. Allahümme səllə Muhammed Aziz qardaşımız Kərbəlayı Sadiq əzizimiz Quran tilavət elədi, özünün və ailəsinin səlamətçiliyinə sələvat seçirdik. Allahümme səllə Muhammed və Ali Muhammed. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. لا حول ولا قوة إلا بالله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم Peygamber oğlu peygamberə salavat seçədə اللهم صل على محمد وآل محمد Allahın salamı olsun siz əziz dəyərli möhtərəm böyülərimə əzizlərimə, aramızda olan, elm əhli olan ustadlara, tələbə yoldaşlarımıza və xüsusilə Peyğəmbər nəslinin davamçısı olan seyyidlərimizə və bizi izləyən dəyərli izləyicilərimizə. Allahdan diləyək bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları və Qur'an-ı Kerimdən oxuduğumuz ayələri, surələri ali dərəcədə qəbul edəsin. Amin. Və Allahdan diləyək, son günədək Allahın bizdən istədiyi şəkildə bu ayın savab və fəzilətlərindən faydalanmağı və bəhrələnməyi hər birimizə nəsib eləsin. Amin. Bəli, möhtərəm müsəlmanlar, əziz Möminlər, artıq mübarək Ramazan ayının 3-cü 10 günlüyünə qədəm qoymuşuq. Və artıq biz günlərlə ayın bitməsinə doğru gedirik. Bəli, rəhmət ayı əlimizdə ikən nə qədər istifadə elədik, özümüz və Allahımıza bəlli. Amma əgər hələ də özümüzü bağışlada bilməmişiksə, əgər hələ də tövbələrimizi Uca Rəbbimizin dərgahında layiqincə edə bilməmişiksə, bu gecələr fürsətdir. Bu gecə Quran məntiqi ilə 1000 aydan üstün olan bir gecədir. Tövbə gecəsidir, istiğfar gecəsidir. İnşallah 3-cü Qədir gecəsində biz yalvarış və münacatlara daha üstünlük verəcək. Birinci Qədir gecəmizdə mübarək Qur'an-ı Kərimin nazil olması haqqında geniş danışdıq və bugünsə İmam Əli əleyhissalamın fəziləti və şəhadəti haqqında. Növbəti Qədirimizdə isə əgər Allah ömürdən vəfa qılarsa, yaşayarıqsa, qalarıqsa məhz yalvarış, münacat, istiğfarla sözümüzü, xütbəmizi edəcəyik. Bəli, bu gecə İmam Əli əleyhissalamın şəhadət gecəsidir. Bu gecədir ki, öncədən Peyğəmbər səlavatullah bu günlə bağlı, bu gecə ilə bağlı İmam Əli əleyhissalama xəbər vermişdir. Və İmam Əli əleyhissalamın savab və fəzilətlərinin həqiqətən də söyləməklə bitməz,
tükənməz. Elə Peyğəmbərlə eyni nurdan olması, eyni nurdan yaranması və Peyğəmbəri bütün səhabələrdən fərqli olaraq İmam Əli əleyhissalama canımsan deməsi, mənə canım təksən deməsi İmam Əli əleyhissalamın məqamının aliliyi və onun ucalığı idi. Mən istəyərdim azacıq İmam Əli əleyhissalamın o çətin vaxtlarından, tənha vaxtlarından keçid alan şəhadətinə doğru gələn vaxta, müddətə doğrudan da böyük səbrə sahib, böyük səbrə sahib o Peyğəmbərdən, salavatullahdan sonra boğazında balıq tıxı qalan, gözündə bir nəsə batan insan təki. Bilmirəm, aranızda balıq tıxı boğazınızda qalıb yoxsa yox. Nə uda bilirsən, nə çıxarda bilirsən. Amma hər udğun anda o batdıqca canı ağrıdır, səni incidir, canı sıxır, sanki ölüb dirilmə halında olursan. Çox çətin idi. Amma Peyğəmbər salavatullahdan sonra nə qədər ki xanım Zəhra salamullah əleyhə var idi, bəzən görürsən insan dolumsunur, biri ilə biraz danışanda toxtaqlıq tapır. Amma İmam Əli əleyhissalam nə qədər xanım Zəhra salamullah əleyhə sağ idi, onu ilə həm söhbət olardı, dərdləşərdi. Allah o iffət, ismət sahibi olan xanımlarımızı qorusun. Allah bütün xanımlarımızı və analarımızı, bazılarımızı, xüsusilə qız övladlarımızı xanım Zəhra salamullah əleyhanın iffət və ismətindən ayrı salmasın. Amin. Tarixdə varımızdır bir gün Mövla Əmirül Müminin Əli əleyhissalam qəmli, qüssəli halda xanım Zəhra salamullah əleyhə buyurur ki, Əmoğlu Əlican, niyə qəmlisən, niyə qüssəlisən? Buyurur ki, ən qızı Zəhracan, mən bir yuxu görmüşəm. O yuxu məni çox təəccübləndirir, çox düşündürür. Deyir, olarmı ki, o yuxunu danışasam, mən onun təbirini, yozumunu sənə söyləyəm? Bəzən biz elə yuxular görmüşük ki, o yuxunun təsirindən bəzən çıxa bilmirik. Bəzən elə bilirik ki, biz sanki onu bir həyatda yaşamışıq, öncə bu hadisə baş verib, biz onu təkrar olaraq görürük deyə. Xanım Zəhra salamullah əleyhə buyurur ki, əmoğlu Əlican, olarmı o yuxunu danışasam, mən yozumunu sənə söyləyəm? Deyir, bəli. Buyurur, əm qızı Zəhracan, bilmirəm nədən yuxu aləmində belə bir röya yuxu gördüm ki, bir əlimdə yanar şam var, bir əlimdə də Quran var. Külək əsdi, tufan oldu, əlimdəki yanar şam söndü, xamuş oldu, Quran da vərəq-vərəq səpələndi, hərəsi bir tərəfə. Xanım Zəhra salamullah əleyhə başladı ağlamağa. İmam Əli əleyhissalam buyurdu ki, əm qızı Zəhracan, niyə ağlayırsan? Buyurdu ki, əm oğlu Əli, o yanar ki şam, yanan şam ki var əlində, o şam mənəm, sənin həyatında, bu evində bir işığa bənziyərəm, çırağa bənziyərəm. Amma çox keçməz ki, mən dünyamı dəyişərəm, sənin evin çırağı sönər, evin işığı sönər. Burada əm qız Zəhracan, bəs o Quran nə idi, vərəq-vərəq oldu? Burada əm oğlu Əlican, məndən sonra yetim qalan balalarım, Həsənim, Hüseynim, Gülsümüm, Zeynəbim. Hərəsi evin bir küncündə gecələr anavay deyib nalə ahvay edərlər. Mövla Əli
Buyurdu, əm qızı Zəhracan, bəs sən niyə nigaransan? Buyurdu, əm oğlu Əlican, bu Mədinənin xanımları atam dünyasın Rəsulullah, atam Rəsulullah dünyasını dəyişəndən sonra məni dindirmirlər, mənə salam vermirlər. Mövla Ali nigaran halda buyurdu ki, əm qızı Zəhracan, sən buna görə ağlayırsan, səni dindirmirlər. Amma mən ki, Mədinəliyəm, dövrün imamıyam. Amma mən salam verirəm, salamın cavabını almırlar. Həqiqətən, dövrün zamanın imamı, höccəti, amma insanlar necə nimətlə, necə davrandığının bəzən fərqinə varmırlar. Mövla Əlinin himmətin, xiffətin çəkirdi xanım Zəhra. Deyir, Mövla Əlini belə pərişan görəndə, Allah belə əməli salihə, xanım Zəhra iffəti, isməti olan xanımlarımızı qorusun. Deyir, qalxır ayağa, İmam Həsənlə İmam Hüseynin əlindən tutur, pərvanə, kəpənə, Şamın başına dolanan təki, İmam Əlinin başına dolanır, deyir, amma oğlu Əli, sən qəm eləmə, sənin Zəhrun var, sənin Həsənun var, sənin Hüseynun var, biz hələ ölməmişik. Deyir, İmam Həsənlə İmam Hüseynin əlindən tutardı, gələrdi Mədinəlilərin qapılarını döyərdi. Ənsar və mühacirə deyərdi ki, gəlin Qədiri Xumda verdiyi sözü tutun, o əhdə sahib çıxın, dövrün imamına beyət eləyin. Amma elə ki, xanım Zəhra salamullah əleyhə yatağa düşdü, Mövla Əlinin daha sirrini danışacaq bir kimsə qalmadı. O an idi ki, Mövla Əmirül Müminin Əli əleyhissalam gəlir əmqisi qızı Zəhranın başı üstə. Mövla Əli deyir əmi qızı Zəhracan, mən bugün heçən kiməsə yalvarmamışam. Amma səndən istəyim budur ki, məni tək qoyub getməkinə. Heç bir meydanda mən yalvarmamışam. Amma sənin yoxluğun mənə çox ağırdır, məni tək qoyma cinən. Mövla Əlinin o gözündən yanağına axan yaşı xanım Zəhra salamullah əleyhə silir, o sınıq qabırğasına sıxır. Mövla Əli buyurur, əm qızı Zəhracan, niyə bel eləyirsən? Buyurur ki, əm oğlu Əlican, mən atam Rəsulullahdan eşitmişəm, məzlumun göz yaşı bütün dərdlərin dərmanıdır. Əm oğlu Əlican, sən də dövrün məzlumusan, sənin haqqı imamətü danıblar, inkar eləyiblər. Xanım Zəhra salamullah əleyhadan sonra Əmirül Müminin Əli ibn Əbi Talib ağa gedərdi quyuya sözünü deyərdi, quyunu qazardı, yer qazardı, danışardı, dərdini söyləyərdi. Odur ki, Əmirül Müminin Əli əleyhissalamın münacatları var ki, inşallah üçüncü biz gecəmizdə daha geniş o münacatlarla Mövlayı ya Mövlay başlığı ilə ay mənim Mövlam, ey mənim Allahım deyə münacatlar var ki, üçüncü Qədirdə o haqda təfsilatı ilə danışacaq. Amma Əmirül Müminin Əli əleyhissalamın o keçən gecə zərbətləndiyi gecə qızı Ümmü Gülsümün evində qonaq idi. Ümmü Gülsümdən nəql olunur, deyir mən elə ki, səhər çağı sübhdən öncə gətirdim süfrəyə, süfrə açdım, duz və süd qoydum. Atam narahat idi, nigaran idi. Həyətə çıxardı, bir havaya baxardı, o səmadakı sayrışan ulduzlara evə daxil olardı. Elə bu ayəni deyərdi, İnna lillahi və inna iləyhi raciun. Biz Allahdan gəlmişik, Allaha qaydarıq. Deyir, mən deyərdim, atam bunu niyə belə deyirsən? Deyir, baxardı, deyərdi ki, əmim oğlu Rəsulullah dediyi gecə ilə həmin gecə bu gecədir. Artıq o ki, Şəbaniyyə xütbəsində ki, İmam Əli əleyhissalam qalxır, Peyğəmbərdən soruşur ki, Ma əfsəlül əmal fi hazə şəhər, Ramazan ayında ən üstün əməl, hansıdır ey Allahın Rəsulu?
Peyğəmbər salavatullah cavabında buyurur, Əl-vərəu əmmə harimillah. Allahın haram etdiklərindən qorunmaq, çəkinmək. Və bunu deyəndən sonra fəbəka, Peyğəmbər başlayır ağlamağa. Buyurur ki, Ya Rasulallah, niyə ağlayırsan? Buyurur ki, bu ayda səni şəhid edərlər. Sanki həmin anda mən sənin yanındayam, zərbəni vurarlar. İmam Əli əleyhissalam orada sual edir Peyğəmbərdən ki, Əmoğlu, ya Rasulallah, həmin anda mən fi səlamətin mindiyini, dinimdə salamat, öz dinimdə son anımda Allahın məndən razı qaldığı şəkildə öz dinimdə olacam mı? Və orada Peyğəmbərimizin dedikləri məhz keçən gecə baş verdikdə namaz üstündə Həzrəti zərbə alanda ilk sözü bu olur. Fustu və Rəbbil Kəbə. And olsun Kəbənin Allahına, and olsun Kəbənin Rəbbinə, mən feyzimi aldım. İmam Əli əleyhissalam yeganə şəxsiyyətdir ki, Beytullahda dünyaya gəlib, Kəbədə dünyaya gəlib və Allah evində də zərbətlənərək şəhadət zirvəsinə uzalıb. Amma Ümmü Gülsüm deyir, atamı belə narahat görəndə, dedim, ata, olar ki, bu gün sən namazı gedib qıldırmayasan, qardaşım Həsən gedə. Dedi, yox qızım, gərək ki, özüm gedəm. O filminə də baxmışsınız, tarixdə də var. İmam Əli əleyhissalam evdən çıxanda evin o heyvanları belə Həzrətin əbasından sanki o çölün heyvanları belə necə bir şəxsiyyəti itirdiyinin fərqində idilər. Sanki getməsin, qalsın deyə. Amma Əmirül Müminin Əli əleyhissalam o hətmi əcəllə razılaşıb məscidə daxil olur və məscidə gəldikdə o məlun İbn-i Müncəmi müradi yatmışdı. Həzrət onu oyadır. Çünki nə qədər o baş verməyib, qisas etmək olmaz. O hadisə törənməyib, ona qarşı nəsə etmək olmaz. Eşidibsiz, bilirsiz, o ki, İmam əleyhissalamın başına ki, o zərbə dəyəndə, Həzrətin o halına İmam Həsənlə İmam Hüseyn qaçaraq məhcidə gəlir və ataları İmam Əli əleyhissalamın qoluna girərək ahəstə-ahəstə evə gətirirlər. Evə yaxınlaşanda o Qeyrətullah ləqəbi ilə Əsədullahul Qalib ləqəbi ilə məşhur olan İmam Əli əleyhissalam buyurur Həsənim. Qolumdan əl-üzü çəkin, özüm öz əyağımla gedim. Deyirlər, atacan, ax sən zərbət almışsan, xəsarət almışsan. Buyurur ki, oğlum Həsən, istəmirəm Zeynəbim məni bu halda görsün. İstəmirəm Gülsümüm məni bu halda görsün. Deyir elə ki, gətirirlər rəxti xabına, yatağına. Son bir neçə kəlmə deyim ki, qardaşım inşallah rövzəsin deyər, sonda bir vəsiyyət nohəsin oxuyar, Həzrətin ayrılıb nohəsin. Deyir, o an idi ki, Mövla Əmirül Müminin Əli əleyhissalam artıq yatağında narahat idi. Balalarının o halını, ağlar halını. İmam Həsən əleyhissalam buyurur ki, bu keçən gecəyə aid olan bir gecə İmam Əli əleyhissalam ki, Əbul Eytam yetimlər atası idi. Xəbər yayılır Kufənin yetimlərinə ki, Əmirül Müminin Əli əleyhissalam zəhərli qılıncla zərbətlənib. Onlar əllərində camda süd olaraq İmam Həsən əleyhissalam deyir, mən evdən çıxanda gördüm ki, bu balaca yetimlər, atasız, anasız körpələr əllərində camda süd gəliblər. Deyir, biz eşitdik, həkim deyib ki, ağamız Əlinin dərdinə süd dəvadır. Hər gecə o bizim ziyarətimizə, görüşümüzə gələrdi.
Bu gündə biz gəlmişik ağamızın çətin günündə, imamımızın çətin günündə biz də onun dərdinə dərman olmaq üçün. O an idi ki, Mədinəlilər İmam Əli əleyhissalamın, Kufəlilər İmam Əli əleyhissalamın eşidən, bilən yaxınında idilər. Amma İmam Əli əleyhissalam o ki yataqda, o halda hərdən gözünü açardı, yumardı. Bir kəlmə söylədi Həsənim, buradakılara deyilən Zəhranın balaları qalsın, qalanları çıxsın, son sözümdür. Çünki bilirdi ki, dünyaya daha əlvida deyərək balalarını bir də görə bilməyəcək. Burada Həsənim, söylə ki, Zəhranın balaları qalsın, qalanları çıxsın, son sözümü deyəm. Bu sözü eşidənlər arasında Qəməri Muniri, Bəni Haşim, Babül Həvaiz, o qeyrətli ələmdar Kərbəla Həzrət Əməl Fəzlağa da var idi. Deyir, gəlir çıxır kənara, başlayır qapı arxasında ucadan ağlamağa. İmam Əli əleyhissalam buyurur, Həsənim, oğlum Həsən, o ucadan ağlayan kimdir? Gəlir, baxır, görür qardaşı Əbəl Fəzlidir. Deyir, atacan, qardaşım Əbəl Fəzlidir. Deyir, çağır gəlsin. Buyurur, Əbbasım, bəs sən niyə çıxdın? Burada ya əbəta, dedin Zəhranın balaları. Axı, mən Zəhranın balası döyürəm. Dedim, bəlkə son anda məni Həsəndən, Hüseyindən ayırırsan. Həzrəti Qəməri Muniri Bəni Haşim ağanın əlini alır İmam Əli əleyhissalam o halda öz əlinin içərisinə. İmam Hüseyin əleyhissalamı da çağırır. İmam Hüseyin əleyhissalamın da əlin qoyur Həzrəti Əbəl Fəzlin əlinin içərisinə. Buyurur Əbbasım, bir gün gələr Kərbəla çölündə Aşura günü, düşmənlər qardaşı dövriyə alar. Nə bada dünyaya görə qardaşı satanlardan, nə bada dünyaya görə qardaşı atanlardan olasan. Və Həzrət dünyasını dəyişir, o an gəlir Kərbəla hadisəsi, son sözüm ola, qardaşım davam eləyə. O an idi ki, Qəməri Buniri Bəni Haşim meydanda şücaətlə vuruşanda İmam Hüseyn əleyhissalam o təlli Zeynəbiyyədən gedənlər görüb Allah yaxından görməyi arzu edən hər bir kəsə nəsib eləsin. Baxardı, o an ki atdan yerə düşdü, yerə düşəndə eşidibsiz, uca boylu qamətli, sağ qolunu, sonra sol qolunu, gözünə də ox vurmuşdular o məşqi ki suyu aparanda. Adətən insan hündür yerdən gələndə ilk öncə əllərin atar. İndi təsəvvür elə o boyda qaməti rəna olan Qəməri Muniri Bəni Haşim at üstdən yerə gələndə əlində əlləri, qolları üstündə olmadıqda necə bir hal olur? Elə ki, o qumlar üstə düşəndə xanım Zeynəb Səlamullahi Əleyha deyir, gördüm anamın yadigarı, qardaşım Hüseyn sülcənaha səvar ola bilmir. Əli belində istəyir ata minə, amma minə bilmir. Deyir, gəldim, dedim ki, anamın yadigarı, qardaş Hüseyn, bu halın nədir belə? Buyurdu ki, bacı Zeynəb, əl anin kəsərə zəhri, belim sındı, qardaşım Əbəl Fəzli atdan yerə yıxdılar. Nəhayət əl qissə, əl qərəz, həzrətin başı üstə gələndə, bax ədəbə, gözündən qan axır, bədəndə qollar yox. Başına ağır ahəni əmudla, dəmirlə vurublar. Buyurur qardaş Hüseyin, məni bağışla. Buyurur qardaşım, niyə? Deyir, bu 34 ildə bir dəfə olmadı, sən gələsən mənə ayğa qalxmayam. Amma məni bağışla, indi sən gəlmirsən, amma mən sənin ayğa qalxa bilmədim. İkincisi də qardaş Hüseyin, məni bağışla, mən atamın vəsiyyətinə ərazi itirəm inni, məndən razı qaldın, əvəfəytu, mən atamın vəsiyyətinə vəfa edə bildim mi? Mənə demişdi, nə bağda qardaşı tək qoyasan, amma məni bağışda, mən gedirəm, sən bu düşmənlər arasında qalırsan. Odur ki, Əmirül Müminin Əli ibn Əbi Talib ağanın bugün zərbət və şəhadəti, o zərbət nəticəsində şəhadəti məhz elə bu gecənin, Qədir gecəsinin sözün həqiqi mənasında
o fəzilətlərindən Allah evində dünyaya gəlib, Allah evində zərbətlənib və Allaha aid olan bir ayda şəhadət zirvəsinə uzalıb. Allah bizi ağamız Əmirül Müminin Əli əleyhissalamdan ayrı salmasın. Ya Rahman, Ya Rahim. Ali nirahat edip hanzare cefa yarasın. Belə hamıdan istəyimdir. Bax, belə bu gecə yalvarıram sənə. Hər nə qəlbində fikrin var, hər nə zihnində fikirlərim var. Hamısın qoy kənara. Denən ya Əmirəl-Müminin, ağa bu gecə gəlirəm sənə yana yana ağlamağa. Xüsusən sözüm o əzizlərimədir. Hələ bu vaxta qədər Mola Əlinin qəbrini ziyarət eləməyiblər. Bu gecə dinən ya Mola Əli can, darıxmışam. Qəlbim sıxılıb molacam. Özüm məni də dəvət eləm, gəlim sənə zəvvarım. Həmən gecədir. Buyururlar Mola evdən çıxanda, qızının evindən çıxanda, məscidə gedəndə, gördülər həyətdəki quşlarda, yapışdılar Molanın əbazın. İmamın qızı belə təəccüb elədi, dedi, atacan, həyətdəki heyvanlar da istəmir gedəsən. Atacan, bəlkə getməyəsən bugün məscidə, abacan, qızım həmən gecədir. Əli bu gecə rahat olar, Əlini rahat edib, xəncərə cəfa yarasın. Edib o şah fəna, dəhrdən rəha yarasın. Elə ki gördülər Mola'nın başına zərbət dəydi. Allah səda düşdü kufədə, ədalətin sütun isimdi. Yetimlərin acazı öldü. O qədər insanlar gəldilər o səsə sonra. İmam Əzən deyir, Allah, mən bugünə qədər kufədə bu balaca yetimləri görməmişdim. Bugünə qədər bunları mən heç görməmişdim. Dayandı zikridən ol, zikri həq deyən ləblər. Dil olmadı, amma səsləndi Rəbbəna yarası. Artıq Mövlanı gətirirlər evə tərəf. Keçən məclisimizdə də dedim, İmam Əzən ağa, İmam Hüseyin ağa, bir həsirə, bir kilmə büklülər Mövlanı. Gətirirlər evə tərəf, elə evə yetin şəncəyin, xanım Zeynəb gördü babacan, hamı kənara gedib. Mövla dedi, hamı kənara olsun, Zeynəb qoy rahat gəlsin, məni görsün. Hamı kənara gedib, Zeynəbə vəfa pərvər. Yaxınlaşdı atasına, yaxınlaşıb görə aya, dəyib hara yarası. Babacan, axı nə məsələdir? Axı indiyə qədər kimin başına məsciddə xəncər vurublar?
Axı məscid ibadət yeridir. Axı məsciddə Allah'ına münacat eləyərlər. Axı məsciddə Allah'a ibadət eləyərlər. Ən murdar insan vurdu Mevlanı. Ən pis insan o gecə Mevlaya zərbə durdu. Aa, yaxınlaşıb görə aya, dəyib haraya razı. İmam Hüseyin ağa dedi, Zeynəb can, hələ səbirli ol, hələ tərəzmə babamı yarəzin görməyə. Zeyn niyə? Bacı, babamın başının yarəzi belə dərindir, bacı. Xəncər zəhərli olub. Bətul sinəsinin yarəsin görən balaya. Hüseyin can, məgər mən təəccüb eləyərəm. Axı mən nənəm Zəhranın qabırğasını sınanda görmüşəm. Mən cavan ananı itirən Zeynəbəm. Amma bir sözü Hüseynə demədi. Ürəyində belə dedi. Dedi, Hüseyin Kərbəlada başın kəsiləndə də görərəm. Hüseyin balavı oxlayanda da görərəm. Əbəlfəzin gözünə ox dəyəndə də görərəm. Mən Zeynəbəm, təəccüb eləmərəm. Hüseyin, qoy baxım atamın başının yarəsinə. Bətul sinəsinin yarəsin görəm balayam. Hüseyin can, gətirdi naləyə ol şahı lafəta yarası. İlahi, həmən gecə, həmən gecə, həmən mənzərə oldu. Bilirsiniz, hancı xanım Zəhra həmən gecə aparırdılar dəfn eləməyə. Hansı ki, abu hava necə olmuşdu, həmən gecə yenə də düşdüm olanın evində. Dolandı ya səyinə Fatimə ölən gün kimi. Gördülər elə mən abu hava var, əlinin indi evin, tutubdur əza yarazi. Qərəz ikinci qara düşdü Zeynəbin başına. Xanım Zeynəb atasına gəlib yaxınlaşmaq istəyəndə, qardaşlar qeyrətli olar. Hələ İmam Hüseyn, İmam Həsən ağa kimi qardaş. Dedilər, Zeynəb, biraz səbirli ol, çox yaxına getmə. Axı, qız balaların atasına məhəbbəti çox möhkəm olar. Ay, evində qız bala böyüdənlər, görüm xanım Zeynəb iffətində böyüsünlər. Elə istəmirdi, amma Mevla Əli belə də dedi, Hüseyin can, Zeynəbi rahat bıraxın, qoy gəlsin. Elə gəldi, xanım Zeynəb atasına yaxınlaşacaq. Mevla belə yavaş səslə dedi, dedi, Zeynəb, sənin hələ görməli günlərin qabaqdadır. Hələ səbirli ol, hələ səbirli ol. Qərəz ikinci qara düşdü Zeynəbin başına. Ürəkdə bir-birə çatdı atana yarası. Atacan, axı mən nənəm Zəhranı cavan əlimdən vermişəm. İndi səni də əlimdən verirəm. Axı Zeynəbin çarəsi yoxdur əlində. Hamı ölənlərinə Zeynəb ağlayıb rahat. Bax, söz budur ya, bizim sözümüzün əvvəli də, axırı da gəlir çıxır Kərbəlaya İmam Hüseynə. Hamı xanım Zeynəb kimləri əldən vermişdi, hamısına rahat ağlamışdı. Nənəsi Zəhranı itirəndə rahat ağladı. Dedilər, Zeynəb ağla, ürəyim bocalsın. Babası əlini əldən verdi, rahat ağladı. İmam Həsən ağa cigərləri zəhərlənəndə Zeynəb rahat ağladı. Amma hamı ölənlərinə rahat ağladı Zeynəb. Hə, sağalmayan yaradı Şah-ı Kərbəla. Xanım Zeynəb Kərbələdə doyunca ağlamadı. Xanım Rüqəyyə belə deyirdi, babamın başına baxardıq nizədə. Bibim Zeynəb ey ağlayanda vurardılar gəncinə. Bibim Zeynəb ey ağlamaq istəyərdi, qoymazdılar. Hamı ölənlərinə Zeynəb ağladı rahat. Əmma İmam-ı Zaman bağışla bu sözə görə, sağalmayan yaradın Şah-ı Kərbəla yarası. Aç gözlər bin. İki kəlimə xanım Zeynəbin dilindən, sonra inşallah
Nuh'a da oxuyarıq, bir aram sinə də vurarıq. Hələ zikirlərimiz ki var qabaqda. Allahdan istəyək, ilahi bu gecə hər nə dualarım var istə Allahdan. Xanım Zeynəb gördülər, çarəsiz qalıb. Mevla Həsən deyir, gördüm bacım belə çarəsiz qalıb. Aç gözlərimi, baba, atacan gözlərin aç məni. Zeynəb ola qurbanım, damanın əgül misli başdan dökülür qanım. Mevlanın qəmi çox yandıran qəmdir. Bir dənə xatiratı deyəcəm sizə, Mevla Əli elə ki şəhid oldu. İmam Həsən ağa deyir, düşdüm Kufənin küçələrinə gecə gecə. Deyir, hansı məhlədən keçirdim, görürdüm yana yana ağlamaq səsi gəlir. Bütün evlərdən ağlamaq səsi gəlir. Mevla Həsən deyir, əmma bir mənzərə gördüm. Bəlkə də eşidib söz eşitməyənlərə bu məclisdən xatirə olsun. Mevla Həsən, İmam Həsən deyir, keçirdim bir dənə küçədən. Gördüm Allah, bir dənə xarabadır, ev demək olmaz. Bir dənə çox köhnə bir daxmadır. Gördüm Allah, oradan bir dənə yana-yana yaşlı bir kişinin ağlamaq zəzi gəlir. Deyir, izn istədim, dedim, icazə var, gəlim. Deyir, dedi, buyur, gəl. Gəldim, yaxınlaşdım. İmam Həsən ağa deyir, gördüm Allah, bir dənə yaşlı kişidir, gözləri də görmür, məni görmədi. Dedi, oğul tanımadım kimsə, dedi, əmucan, hələ keçirdim bu məhlədən, gördüm yana-yana ağlayırsan. Dedi, oğul, bəs mən ağlamayım, kim ağlasın? Dedim, əmucan, niyə, nə dərdim var, denən mən həll eləyim, denən. Əgər ərzağın qurtarıb, yeməyin qurtarıb, nə sənə lazımdır? Dedi, bu günə qədər hər gecə bir nəfər gəlib mənim yeməyimi də gətirərdi, suyumu da gətirərdi. Mən tək yaşayan bir nəfərəm, o məndən hal-əhval eləyərdi, o məndən danışardı, gülərdi. Amma iki gündür o gəlib məni axtarmır. Əşhədu ənnə Əliyyən Vəliyyullah. Ağa şəhadət verirəm sən məzlumların ağasısan. Şəhadət verirəm sən yetimlərin atasısan. İmam Həsən ağa deyir, bunu eşitdim. İlahi, dondum qaldım. Deyir, bir də mənə dedi, oğul, iki gündür məni gəlib axtarmır. Bilmirəm məndən küsüb yoxsa yox. Hələ deyir, bilmir. Ağa insan tək yaşayanda xəstə adam gözü də görmür. Axtaranı olmayanda çox şeydən xəbərsiz olur. Allah bütün xəstələrimizə şəfa Deyir, dedim, oğul bilmirəm, məndən küsüb ya, yox, gəlib məni ağdarmır. İmam Həsən ağa deyir, gəldim, yaxınlaşdım. Özüm də ağlaya-ağlaya dedim, əmucan, başın sağ olsun. Ay aşıqlər, başın sağ olsun. Deyir, mənə belə baxdı, ağlar gözünə, dedi, niyə başa düşmədim? Dedi, əmucan, səni hər gecə gəlib ağdaran iki gündür rahat oldu. Başına xəncərdəydi, şəhid oldu. Allahümme salli ala Muhammedin və ali Muhammed. Allahümme salli ala Muhammedin və ali Muhammed. Ərqatilana, əmir al-müminin aleyhissalam, əbədən, əbədən lənət olsun inşallah. Aram-aram elə oturduğun yerdə sinə vurarsan. Səcdədə batan qanın, səcdədə batan qanın, rəhbərə səlam olsun, rəhbərə səlam olsun. Can verən qəribanı,
can veren garibanı, Heydar'a selam olsun, Heydar'a selam. Secdede batan qana, secdede batan can, secdede batan. Rehbere selam, rehbere selam olsun, rehbere selam olsun. Un can veren garibana, can veren garib. Heydar'a selam. Heydar'a selam olsun. Heydar'a selam olsun. Battı kanına emire, müminan namaz üstte. Battı kanına emire, müminan namaz üstte. Aldı hakdan eclalın, Cavidan namaz üstte. Hüccete Xuda verdi, imtihan namaz üstte. Hüccete imam verdi, Cehan namaz üstte, Sağgıye qadah nuşe, Kovsara selam olsun. Secdede batan qana, secdede batan. Heydar'a selam, Heydar'a selam olsun. Ses ver kurban. Hamı hamı desin, bir de. Secdede batan qana, secdede batan qana. Heydar'a selam olsun, can Heydar'a selam. Can veren garibana, can veren garibana, can veren garibana. Rehbere, rehbere selam olsun, rehbere selam olsun. Ellere kurban sine. Ağladı o gün kulli, Maseba o Mevla'ya. Qüssədən əhəbbanin əşqi döndü dəryaya. Murtaza qonaq getdi, Murtaza qonaq getdi, baş yaralı Zəhraya. Fatimə dedi məzlum, həmsərə salam olsun. Səcdədə batan qanə, Secdede batan rehbere selam olsun, rehbere selam. Bir de secdede, secdede batan qana, secdede batan qana, rehbere selam olsun, rehbere selam. Can veren garibana, can veren garibana, can veren garibana. Heydar'a selam olsun, Heydar'a selam. Sine Murtaza ki rehberdi, hamiyan Qur'an'a, dine nüsret eylerdi, cengiler de merdan'a. Başta yara can verdi, Kufede gariban'a. Başta yara can verdi, Kufede gariban'a. Nimi şeb giden qabr'a, Server'e selam olsun. Secdede batan qan'a, Secdede batan qana, rehbere selam olsun, rehbere selam olsun. Bir de secdede, secdede batan qana, secdede batan qana, rehbere selam olsun, rehbere selam olsun. Can veren, can veren garibana, can veren garibana, Heydar'a selam olsun, Heydar'a selam olsun. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Salavat.